Mənim sazım həqqi deyir, qılıncım ədaləti. Hanı bu elin öz Koroğlusu, qılınc Koroğlusu, söz Koroğlusu? Görünür ki, bizim əcdadımız o qədər ki, qılınca dəyər əhəmiyyət verir, sözə və yazıya da önəm verirmişlər. Koroğluya gəlincə, bildiyiniz kimi bu bir türk dünyasının qəhrəmanı sayılır. Azərbaycanda, Anadoluda, Türkiyədə Koroğlu bir bizim həmasi qəhrəmanımızdır. Amma tək Türkiyə, Azərbaycan deyil, biz bunu türkəmən variantında Koroğlu, Özbək və Qazax variantlarında görürük. Hər halda ayrı millətlər, gürcülər də və ermənilər də özlərinə çıxsalar, amma bu bilinənə görə Tikantəpə coğrafiyasına görə burada olubdur. Yəni uca dağlar olduğuna görə Çənlibel və yamyaşıl bir bölgə aşağıda olduğu üçün Çənli göl oradandır. Deyilənlərə görə, rəvayətlərə görə Koroğlu zülmə qarşı o göldən çıxıbdır, Çəmli göldən çıxıbdır. Və sonra da ki zalimlərlə, ədalətsizliklərlə savaşda missiyasını bitirəndən sonra, məmuriyyətini bitirəndən sonra həmən gölə qeydir. Və o zamandan sonra hər axşam qırat, durat çıxıb şeyhə çəkərlər. Bu bizim rəvayətlərimiz də Azərbaycandan və Tikantəpə variantına görə ki, Əfşar yurdudur. Biz Əfşar yurdu deyəndə hətta Türkiyə Əfşarlarda deyirlər bu Kaysəridəndir. Çünki orada da Əfşar obası vardı. Amma təhqiqlər, araşdırmalar daha çox Tikantəpə bölgəsinin və coğrafiyasını bildirir. Əfşarların həmişə qəhrəmanları olub. Osmanlı sərhəddində və hakimiyyətində də paşaların eleyhinə ikinci Koroğlu sayılan Dadaloğlu çıxmışdı. O da savaş və söz qəhrəmanı idi Dadaloğlu. Özünü Əfşar tanıtdırır və gözəl şeirləri də var savaşlara görə və zülm eleyhinə mübarizəsinə görə. Bir şeirində deyir, qalxdı köç eylədi avşar elləri. Qalxdı köç eylədi avşar elləri. Ağır-ağır gedən ellər bizimdir. Ərəb atı yaxın edər İrağı. Uca dağdan aşan yollar bizimdir. Belimizdə qılıncımız kirmanı. Belimizdə qılıncımız kirmanı. Dağı dələr mizrağımın dəmrəni. Haqqımızda dövlət vermiş fərmanı. Fərman padişahın dağlar bizimdir. Dadaloğlum bir gün qovğa qurular. Dadaloğlum bir gün qovğa qurular. Ötər tifəng, davlumbazlar vurular. Neçə-neçə qoç yigit yerə sərilər. Ölən ölür, qalan sağlar bizimdir. Ay dost canım hey. Kalktı göç eyledi afşar elleri hey. Kalktı göç eyledi afşar elleri. Arar giden eller bizimdir. Arabatları yakın eder Irak'ı. Arabatları yakın eder Irak'ı. Yüce dağdan aşan yollar, yollar.